Salam, hoş gördük. Yeniden sizin vermiş olduğu hekimlere. Həkim, psixoterapi, yalan ve beden dili üzere ekspertin Larry Dambowski. Bugünkü mövzunu kadınların tez-tez verdiği suallara esasen formalaştıracağım. Kadınlar belə sual verirlər. Kişi spermasını udmaq, qəbul eləmək organizme faydalıdır mı? İlk öncə spermanın nədən ibarət olduğuna baxaq. Bu bir zülal mənşəlidir. Tərkibində spermatozoidlər var və yumurta hüceyrələri mayalandırmaq üçündür ki, hansı ki orada genetik informasiya var gələcək nəsilə ötürmək üçün. Və bir də prostatın mayesidir, hansı ki ora ifraz olunub. O ağ rəng əsas verən o prostatın mayesidir. Ora çoxlu vitaminlərlə və minerallarla zəngindir ki, yumurta hüceyrə orada nə edə bilsin? İnkişaf edə bilsin. İndi gəlirik bunun faydasına. Faydasına gələndə, yəni ki, bu spermatozoidin sıxlığı o qədər azdı ki, bunun heç kifayət qədər orada bir vitamin yoxdur ki, güya insan onu qəbul edəndə oradan xüsusi bir necə deyirlər, fayda qəbul edə bilsin. Ondan sonra çox güclü bir yemək, yaxşı qidalanmaq, bütün bu rasionun, yəni insanın qida rasionuna lazım olan hər bir şeyi ödəyir. Yəni siz bir balaca o şeyi qəbul eləməklə xüsusi bir fayda əldə eləmirsiniz yəni. Yəni demək istəyirəm ki, ümumiyyətlə ziyanı da yoxdur, belədir ki, faydası da yoxdur. Amma zərəri nədə ola bilər? Biz hamımız çox yaxşı bilirik ki, sperma müxtəlif infeksiyaların daşıyıcısıdır. Xüsusilə HIV virusu, yəni hansı ki insanda qazanılmış immun çatışmamazlığı sindromu yarada bilər. Və bir çox virus infeksiyon xəstəlikləri daşıya bilər. O baxımdan, yəni kimin spermasından faydalandığınıza gərək diqqət yetirəsiz. Bugünlük bu qədər, diqqətinizə görə minnətdaram. Sağ olun.